الحمد لله رب العالمين والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين أما بعد مال فتنسي devlet fitnesi, pul fitnesi, mümin için dünyada olan fitnelerden biridir. Kur'an-ı Kerim'de Allah Teala buyurur, övladlarınız da, mallarınız da, hakikaten övladlarınız da, mallarınız da sizler için fitnedir. Təfsir alimləri deyir ki, fitnə kəlməsinin mənası imtihandır, ixtibardır, bu mənasındadır. Bir müsəlmanın pullu olması, bəyənilən və tələb olunan məsələlərdəndir. Bir müsəlman halal rızqı qazanmaq üçün çalışmalıdır. Bir müsəlman kiməsə imkan daxilində əl açmaqdan çəkinməlidir. Rasulullah sallallahu aleyhi ve sellem buyurur səhih hədisdə, Əl-yədül-ülyə xayrun min əl-yədi-suflə. Pul verən əl, pul alan əldən üstündür. Buna göstərir, imkan daxilində kiməsə əl açma. Ehtiyac səni boğmasa, kiməsə əl açma. Çünki insan, əziz qardaşlarım, bir adama əl açanda, onun yanında küçülür, heybəti itir. Və adətən, insanlarda iman azlığı tuğyan etdiyinə görə, çoxaldığına görə, yayıldığına görə, çox nadir taparsan ki, verən insanlar, götürən insanların nə vaxtsa başına qalxmasın. Rasulullah sallallahu aleyhi ve sellem buyurur, Əl-yədül-ülyə xayrun min əl-yədi-suflə. Verən əl, pulu verən əl, yardım uzatan əl, yardım alan əldən əfzəldir. Sən çalış ki, əfzəl olasın. Yardım edən təbəqədən olasın. Şək yoxdur ki, hər kəs varlı ola bilməz. Allah Teala insanı dünyaya gətirməzdən qabaq, ana bətinində ikən, 4 ay 10 günü tamamlandığında, ana bətinində olan övladın, uşağın alnına 4 şey yazır. Onlardan biri də insanın rızqısı. Kasıb mı olacaqsan, yoxsa varlı mı olacaqsan? Kasıb mı olacaqsan, yoxsa varlı mı olacaqsan? Ona görə rızqlarımız Allahın əlindədir. Və bu rızqı qazanmaq üçün mütləq səbəblərdən yapışmalısın, istifadə etməlisən. Evdə oturaraq hərəkət etmədən rızqı gözləmək olmaz. Qəti şəkildə Rasulullah sallallahu aleyhi ve sellem özü işləyərdi. İşləməyi də əmr eləyərdi. Və deyərdi ki, sizin ən xeyirliniz dini və dünyanı cəm edə biləninizdir. Müsəlman üçün nə zaman mal, mülk, varlı olmaq bəyənilmir, o zaman ki, o mal, mülk onu Allahın zikrindən yayındırır. Allahdan onu uzaqlaşdırır. Onun Allahı çox zikr etməsinə mane olur. Vacib ibadəti əda etməkdə səhlənkarlıq törədir. İnsanın huşusunu, Allah qorxusunu azaldır. Və insanın qəmini, qüssəsini mal dövlət edir. Nə zaman pul qazansa, malı çoxalsa sevinir. İtirdiyi günü kədərlənir, qəmlənir. Bəlkə də günah etsə, böyük günahlardan hər hansı birini etsə, bu qədər kədərlənməz, bu qədər qəmlənməz. Bu zaman
mal mülkül olmaq bəyənilmir. Ona görə möhtərəm qardaşlar, sələf-ül salihin dövləti, malı əllərində olardı, ovucularının içində, qəlblərində deyil. Onunla fərah hiss edib, fərah duyub, onunla qəm qüstə çəkməzdilər. Əllərində olardı mal mülk. Ona görə onlar Allah üçün iş görməkdən çəkinməzdərdi. Ona görə möhtərəm qardaşlar, burada bir neçə məsələ var. Birincisi, müsəlman işləməyə çalışmalıdır. İş axtar. Və çalış ki, işləyəsən, rızqı qazanmaq üçün bir yolun olsun, yolların olsun, bir məstərin olsun. Evdə oturaraq kiminsə sağ yardımını gözləmə. Birinci məsələ budur. Rasulullah sallallahu əleyhi və səlləm həm işləyib, həm işləməyi əmr edib. Və sahabələr etiraz ediblər. Deyiblər, ya Rasulullah, sən peyğəmbərsən, bəlkə işləməyəsən. Bəlkə Rasulullah sallallahu əleyhi və səlləm bazarda qazanıbdır, alıbdır. Rasulullah sallallahu əleyhi və səlləm rızqısını qazanmaq üçün hətta qoyun belə otarıbdır. Səhih hədis var. Rasulullah sallallahu aleyhi ve sellemden soruşanda ki, ya Rasulullah, Peygamber sallallahu aleyhi ve sellem önce sahabelere deyir ki, Allah elə bir peygamber göndermeyip ki, çobanlık etmesin, koyun otarmasın, mal otarmasın. Soruşurlar ki, ya Rasulullah, sen etmişsin mi bunu? Peygamber sallallahu aleyhi ve sellem deyir ki, kuntu ar'a agnama ahlil Mekke, agnama ahle Mekke ala qararid. Mekke ahlinin koyunlarını bir neçə dinara otarırdım deyir. Bir neçə dinara. İslam dinində rızq qazanmaq, alver etmək, halal pul qazanmaq bəyənilməyən bir iş deyil, tələb olunan işlərdən biridir. Birincisi, müsəlman işləməlidir. Rızqısını qazanmaq üçün çalışmalıdır, vəsilələrdən tutmalıdır. Oturub rızqının göydən gələcəyini deməməlidir. İkincisi, müsəlman halal rızqı qazanmağa, halal mal yeməyə çalışmalıdır. Halal pul. Rüşvətxorluqdan uzaq durmalıdır. Haqsız yerə kiminsə malını yeməkdən uzaq durmalıdır. Hiləkarlıqdan çəkinməlidir. Hiləkarlıqdan çəkinməlidir. Haram olan ticarəti etməməlidir. Haram olan ticarətdən uzaq olmalıdır. Malını ləkələməməlidir. Halal malını haram malından ləkələməməlidir. Çünki haram malın ən böyük müsibəti nədir? Bir müsəlmanın duasının qəbul olmasına mane olur. Üçüncüsü, müsəlman gərək malının haqqını versin. Zəkat çıxartsın. Zəkat insanın malik olduğu mülkə ildə bir dəfə vacibdir. Və zəkat çıxardarkən şərən dinə görə əhli olan şəxslərə versin. Kim gəldi deyil, kim gəldi verilmir zəkat. Zəkatın əsnafları Quran-ı Kərimdə 8 növə bölünür. 8 əsnafı var. O toplumdan kənara zəkat verilmir. Əgər özü zəkat əhlini tanımırsa, onda əmin əllərə verməlidir zəkatı. Onu tanıyan adamlara, zəkat əhlini bilən adamlara verməlidir ki, onlar onun yerinə onun zəkatını versinlər. Gərək o adam əmin olsun, etibarlı adam olsun. Dördüncü məsələ, səni gərək bu mal mülkün Allahın zikrindən yayındırmasın. İnancını azaltmasın. Səni Allahdan uzaqlaşdırmasın. Çünki bəzən və əksər vaxtları mal insanı çaşdırır. Mal insanı azdırır. Rasulullah sallallahu aleyhi ve sellemin dövründə bir nəfər gəlir, deyir ki, ya Rasulullah, Allaha dua elə, məni zəngin və varlı qullarından etsin, mal dövlət sahib olum. Rasulullah sallallahu aleyhi ve sellem deyir ki, bəlkə etməyəm.
Bəlkə etməyim. Bəlkə sən bu istəyindən vaz keçəsən, tələbini geri götürəsən. Bu, Rasulullah sallallahu aleyhi ve sellemlə ona bir yönəltmə idi. Rasulullah onu yönəltirdi ki, sən mütləq şəkildə mal istəmə, mülk istəmə. Ola bilsin ki, o mal mülk səni azdıra. Həmin sahabə israrlı olarkən Rasulullah onun üçün dua eləyir. Həmin insan varlanır. Böyük mal mülk sahibi olur, qoyunları olur, böyük bir səviyyədə. Əvvəl illərdə zəkatını çıxardır və məscidlərdə ibadət eləyir. Və sonra Mədinədən, şəhərdən uzaqlaşır, məscidlərə gəlməyi azaltır və sonra məscidə gəlməyi tərk eləyir. Və sonra zəkat çıxartmaqdan imtina eləyir. Belə halı olarsa bir müsəlmanın, onun o mülkə sahib olmaması onun dünyası və ahirəti üçün daha xeyirlidir. Beşinci məsələ, müsəlman Allahdan mülk, mal istəyə bilər. Bir şərtlə ki, xeyirlisini istəməlidir. Bunu unutmamalıdır, bu şərti. Dua edərkən deməlidir ki, ey Rabbim, sən məni kiməsə möhtac etmə. Halal rızqı qazanmaq üçün yollarını üzərimə açqinən və verdiyin rızqının şərindən, fitnəsindən sən qoruqinən. Malın, mülkün məni azdırmasından, çaşdırmasından, zəlalətə aparmasından sən qoruqinən. Dinim və ahirətim üçün xeyirli olan rızqını nəsib etkinən. Bu və buna bənzər dualar etməlidir müsəlman Allahdan rızqı, mal devlət istəyərkən. Mal, möhtərəm qardaşlar, fitnədir. Ona görə bəzi elm əhli daimi malı zikir eləyəndə deyərlərdi ki, mal fitnəsi, mal fitnəsindən qorunmaq üçün yollar, mal fitnəsindən çəkinmək. Çünki əksər hallarda zəngin və varlı insanlar fitnədən canlarını qutara bilmirlər. İmam Buxari rəhməhullah hətta bu barədə Buxarıda bab qoyub. Buxarıda bab qoyub. Mal fitnəsindən necə qorunmalısan? Mal fitnəsindən necə qorunmalısan? Hədis İmam Buxari rivayət eləyir, möhtərəm qardaşlar, İbn Abbasdan gəlir. Abdullah İbn Abbasdan. Deyir ki, Səmi'tun Nəbiyyə sallallahu aleyhi və sələmə yəqul, Ləv kənə libn Ədəmə vadiyəni min məlin, ləbtəğa səlisən, və lə yəmləu cəvfə bnə Ədəmə illə turab, və yətubullahu alə mən təb. İbn Abbas radiyallahu anhu rivayət edir ki, mən Peyğəmbərin belə dediyini eşitmişəm. Əgər Adəm övladının iki vadi dolusu mal dövləti olsaydı, təbii ki, üçüncüsünü də arzulayardı. Adəm övladının içini ancaq torpaq doydurar. Amma Allah tövbə edən kimsənin tövbəsini qəbul edər. Yəni, kim mal-mülk əldə etdikdən sonra haqsızlığa və tuğyana, təcavuza və həddini aşmağa tərəf gedərsə, günah edərsə, asilik edərsə, bu mal-mülk səbəbi ilə zikirdən, Allahı tanımaqdan uzaqlaşarsa, Allahın əmirlərini yerinə yetirib qadağanlarından çəkinməkdə səhlənkarlıq edərsə, tövbə etdiyi zaman bunun kəffarəsi üçün Allah onun tövbəsini qəbul edər. Bu hədisdə Adəm övladının nə qədər mala mülkə həris olduğunu göstərir. İnsan doymur. Şeyxülislam İbn Teymiyyə rəhməhullah deyir ki, dünya dəniz suyu kimidir. Onu içdikcə susuzluq səni daha da
susuzlaştırır. İçtikçe yine içmek isteyirsen, içtikçe yine içmek isteyirsen, nihayet ahırda çok su içmekten helak olmak üzere olursan, doydurmur insanı. Ne kadar mala mülke sahip olsan gözün doymur. Nice ki hadiste geldi. Bir vadi, bir dere dolusu malın mülkün kızılın olsa ikincisini isteyirsen. Deyirsen ki bir yine olsaydı ne yaxşı olardı. İki dere dolusu mal mülk mülkün olsa, yani o isteğin ikinci temennini yerine yetse, demeyeceksen ki elhamdülillah kifayetti, bundan elavesini istemiyorum. Dersen ki üçüncüsü yine olaydı. Üçüncüsü olsa dördüncüsünü, dördüncüsü olsa beşincisini. İlâ mâ lâ nihâye. Ahra kimi. Sonu olmayan miqdarda sen bunu dileye dileye duracaksan. Hatta dünyaya belki malik olsan, ikinci dünya temenni eleyeceksin. Hakimlerin durumuna bakın kardeşler. Bu mal mülk severlik, şan şöhret severlik. İnsan bunlardan doymur. Bakın, ülkelerin durumuna bakın. Biraz bu harita coğrafyası çekilmezden evvelki dövrlere bakın. Bakın Fransa neçə dənə Afrika ölkəsini işğal etmişdir. Nəyə görə? Yəni Fransanın hakimi o vaxtı kifayət deyil idim ki, Fransanın az ərazisi yoxdur, orada yetər ki hakim olsun, kifayətdir bu. Yetər ki Fransalıları çalışdırsın, işlətsin, haqlarını versin. Lakin hakim hökmdə də tuğyanlıq var. Başka bir hükümetin de sahibi olmak istiyor. Başka bir hükümeti de özüne hizmet ettirmek istiyor. Başka bir yeri de musallat olmak istiyor. Başka bir yeri de işgal edip ehat etmek istiyor. Elce de başka Avrupa ülkeleri. Yarışırlardı başka Afrika ve Asya'nın bazı hükümetlerini ele alsınlar, işgal etsinler ki onların mülkü altında olsun. Hatta siyasette de tuğyan var. Şöhret sevgisinde de tuğyan var. Bahçılıqda da tuğyan var. Mənfəətin hamısında tuğyan var. Ona görə möhtərəm qardaşlar, Allah verən paya müsəlman gərək razılığını bildirsin, qənaətini göstərsin. Allah sənə nə pay bölübsə razı qal. Onun şükürünü elə, həmd elə. Rasulullah s.ə.v. deyir ki, kim təşəkkür Allah'a təşəkkürünü, şükürünü artırmaq istəyirsə, naşükür olmamaq istəyirsə, dünyavi məsələlərdə özündən aşağı səviyyədə olan insanlara baxsın. Bu insanı şükürə, şükranlığa, insanın təşəkkür əhlindən olmasına yardım eləyir. Və insan dünyavi məsələlərdə özündən yüksək səviyyədə olan adamlara baxsa, bu insanı naşükürlüyə sürükləyir. Naşükürlüyə aparır. Məsələ, tutaq ki sənin maşının yoxdur. Sən baxırsan ki bir baxalı maşın sürür. Baxalı markalarda yüksək qiymətli maşınlar sürür. Sən daima o insanlara baxsan və yaxud da sənin iki otaqlı evin var, sən villaları olanlara baxırsan. Sənin evdə tutaq ki imkanın zəifdir, böyük imkanlı olanlara baxırsan. Bu cür baxışın səni naşükürlüyü aparacaq. Daima özünü az mallı, az mülklü, az mənfəətli hesab edərək sanki dilinə təşəkkür etməyi gətirməməyi istəyəcəksən. Amma sən özündən aşağılara bax. Əgər sənin iki göz evin varsa, iki otaqlı evin varsa, bir otaqlı evin içində ailəsi ilə yaşayanlara bax. Heç evi olmayıb çadırlarda yaşayanlara bax. Körpülərin altında yatanlara bax. Dağlarda, daşlarda, yaylaqlarda evsiz şəkildə torpağın üstündə yatanlara bax. Qaçqınlara bax, didərgin olanlara bax. Onda öz halını nə qədər şükürə, nə qədər təşəkkür etməyə layiq olduğunu, nə qədər təşəkkür etməyin vacib olduğunu dərk eləyəcəksən. Əgər sənin maşının yoxdursa, zərəli yoxdur.
yeriyə bilirsən, gəzə bilirsən, gedə bilirsən, gələ bilirsən, ayaqları olmayıb kalyaska və yaxud kürsüdə oturmağa məhbus olanlara baxın. Ayaqlarını itirənlərə baxın. Daima onları harasa aparmağa ehtiyacı olan şəxsiyyətlərə baxın. O zaman şükrünüz artacaq. Dini məsələlərdə isə tam bunun əksidir. Rasulullah deyir ki, dini məsələlərdə özündən yüksək səviyyələrə bax. Sən demə ginən ki, mən bir cüz bilirəm, əlhamdülillah. Heç bu insanlar bir cüz da bilmir. Yox, sən kim Quranı əzbər bilir ona bax. Sən gündə iki namaz məscidə qılırsansa, deməklə ki, əlhamdülillah, bu adamlar heç məscidə gəlmir. Yox, sən gündə beş vaxt namazı məscidə qılanlara bax. Özünü onlarla müqayisə elə. İbadət əhlinlə müqayisə elə, elm əhlinlə müqayisə elə. Xeyr işlərdə heç vaxt çəkinməyən insanlara müqayisə elə. Allahın dinini yaymaq üçün, əməl etmək üçün canlı və malını ortaya qoyanlarla özünü müqayisə elə. O zaman yenə şükranların çoxalacaq. Yenə bu əməlin, bu istəyin, bu müqayisən səni şükür etməyə aparacaq. Allahdan istəyirəm ki, bizi yaşlı faydalarını etsin və bizi naşükürlükdən uzaq eləsin, şükür edən bəndənlərindən eləsin, malın, dövlətin, övladın fitnəsindən bizi və bütün müsəlmanları qorusun. Və sallallahu aleyhi və səlləm, mübarik alə nəbinə Muhammed və alə əlihi və sahbihi əcməyin.